Bugün Qarabağ yürüyüşünə görə həbs olunanların növbəti məhkəmə prosesidir. Bugünkü qrupda Ağamalı Qafarovun sədrliyi ilə keçirilən qrupdur. Bu qrupda AXCP rəyasət heyətinin 4 üzvü və digər 8 nəfər mühakimə olunur. Getdilər. Demək, məhkəmə şousu davam eləyir. Əslində dəyişən heç nə yoxdur. Eyni ssenaridir. Digər öncəki məhkəmələrdə olduğu kimi indi də eynən şahidlər gətirilir. Şahidlərin yerində ifadəsi ilə istintaq idarəsində verdikləri ifadədə kəskin ziddiyyət təşkil eləyir. Onlardan bir neçəsi özündə cəsarət tapıb bunun o ifadələrin onların olmadığını bildirir. Digərləri isə çox təəssüf ki, hakimlərin və prokurorların təzyiqi nəticəsində məcbur olub öncəki ifadələrini təsdiqləməli olurlar. Bilirsiniz, məhkəmə prosesi artıq bir ironik xətt götürüb. Bu məhkəmədə təsəvvür edim, dəyişən yalnız bu Asif bəyin bığının forması oldu. Öncəki məhkəmələrdə, məsələn, Asif bəy hilal bığlı şəxs kimi təqdim edilirdisə, indi artıq aypara bığlı. Bəli, belə ifadə olunub, görünür bu öncəki, bəli, bizim iradlarımız bunlarda hansısa tutaq ki, qeyri-müəyyənlik yaradıb və indi onu dəyişmək qərarına gəliblər və bunu aypara bığına əvəz ediblər. Yəni, məhkəmədə dəyişən yalnız Asif bəyin bığı oldu. Qalan hamısı öncə olduğu kimi ssenari gülünc şəkildə davam edir. Növbəti məhkəmədə ayın 5-inə təyin olundu. Demək ki, şahidlərin qalan qismi məhkəməyə gəlməkdən imtina edirlər. Görünür, ittiham tərəfinə hakim bir məhkəməlik də vaxt verdi. Əgər gəlməzlərsə, ya haqlarında məcburi gətirilmə çıxarılacaq, ya da o şahidlər sübutlar siyasından çıxarılacaq. Yox, yox, mənim heç bir şey yoxdur. Bugünkü prosesdə neçə şahid dindirildi? Bugünkü məhkəmə prosesi də şahidlərin dindirilməsi ilə və zərər çəkilmiş tərəfin nümayəndəsinin dindirilməsi ilə başladı. Daxili İşlər Nazirliyinin nümayəndəsi iştirak elədi və bildirdi ki, onların avtomobil təsərrüfatına ziyan dəyib, ancaq prosesə cəlb olmuş şəxslərlə bağlı, təqsirləndirilən şəxslərlə bağlı hər hansı mülki iddia qaldırılmayıbdır. Digər şahidlər də ifadələr verdilər və o cümlədən zərər çəkmişlərin ifadəsi səsləndi. Bəlli oldu ki, yəni əsas ötən prosesdə bizim rastlaşdığımız eyni vəziyyət burada da təkrarlanır. Bu nədən ibarətdir? Şahidlərin polis idarəsində saxlanıldıqları vaxt və yaxud da inzibati həbs aldıqları müddətdə onlar istintaqa ifadə veriblər. Qanunvericiliyin tələbinə görə də əgər fərdin şəxsi azadlığı məhdudlaşdırılırsa, onun verdiyi ifadə şahid kimi prosesə cəlb olunması yol verilməz sayılır. Ancaq məhkəmə bununla bağlı qaldırılan vəsadətləri təbii ki, nəzərə almır və həmin şahidlərin ifadələri sübutlar siyasından çıxarılmır. Və verilən ifadələrdən də bəlli oldu ki, ümumiyyətlə, şahidlərin adından ifadələr istintaq prosesində yazılıbdır, müstəntiqlər tərəfindən yazılıbdır, o şahidlərə məxsus deyil. Çünki şahidlərin səsləndirdiyi fikirlər də bəlli olur ki, onların ümumiyyətlə həmin istintaqa verdikləri ifadə ilə bağlı elə bir məlumatları yoxdur. Sadəcə hakim orada elan edəndən sonra onlar tutaq ki, onlara hiss olunur ki, təsir olub, onların bəziləri deyir ki, biz bunu təsdiq edirik. Tutaq ki, o ifadədə onların istintaqa verdiyi ifadədə işlənən bəzi sözlər var ki, o sözlərlə bağlı hakim tərəfindən, vəkillər tərəfindən və yaxud da bizim özümüz tərəfindən şahidlərə sual veriləndə ki, həmin ifadə nə deməkdir, onun izahını verə bilmir. Məntiqlə də ortaya nəticə çıxır ki, əgər şahid işlətdiyi ifadənin, tutaq ki, hər hansı bir şəxsin əməlini görərkən, onun təsvir edərkən işlətdiyi təyinin mənasını bilmirsə, deməli o ifadə ona məxsus deyil. Bax, burada məndən öncə Ayaz bəy qeyd elədi, Asif Yusifli haqqında işlədilir ki, şahidin ifadəsində göstərilir ki, aypara bığlı şəxs nələrsə elədi. Həmin şahiddən soruşulur ki, aypara bığ nə deyilən şeydir? Deyir, lopa bığ deməkdir, çoxlu bığ deməkdir. Təsəvvür edirsiniz, yəni bu bilmir ki, işlədilən ifadə nə deməkdir. Deməli, o ifadə ona məxsus deyil. Və mən əminəm ki, Asif Yusifli'nin şəklini də göstərsələr, video görüntüsünü də göstərsələr, tutaq ki, onu tanımayacaqdır.
Ve aynı zamanda şahit bildirir ki, təsəvvür edin, şahide görünür bir təsir olub, təlimatlandırılıb, qorxudulub hansısa formada. Şahiddən sonra şahit bildirir ki, orada çevriliş elədilər. Yəni bu onu göstərir ki, ümumiyyətlə bu çevriliş nədir, bunun ümumiyyətlə bu baş verən o prosesin mahiyyəti nədir, anlayışı yoxdur ümumiyyətlə. Sadəcə olaraq buna deyilib ki, orada bir cinayət hadisəsi baş verib, ondan bağlı ki, nə deyirlər, onu təsdiqləyəcək. Bu da bunun bir cinayət olduğunu təsəvvür edir, ona görə də hesab edir ki, mahiyyəti nə bəlli olmadan ifadələri işlədir ki, orada çevriliş oldu. Yəni adam çevriliş sözünün mənasını görünür dərk eləmir. Yəni bu tipli bir çox nüanslar var ki, ortaya çıxır və bəlli olur ki, əslində şahid ifadələr nəinki irəli sürülmüş ittihamı təsdiq eləmir, əksinə şahid ifadələri ilə prosesin özü ifşa olunur.